Əvvəllər milləklər məşlədə rast gəlirsiniz ki, görürsüz ki, dinlərdə bir-birini gözəştə gedirlər. Əgər bilət elisə bir zərər yoxdur, qardaşınızı qoy belə keçsin. Hardasa siz gedisə onu desinlar nəsrət verib. Üstündə sükunla keçir. Amma dünya işlərində bir-birinə bir zərər gələ gözəştə getmirlər. Yəni sualla öyrəşdirə bilərəm. Dinini dünyasına satan insanlara nə məsləhət görərsiniz? Allah eləmizə belə şərt verir. Əksinə bir müsəlman öz qardaşlarına dünyavi işlərdə güzəş getməyə çalışmalıdır. Nəyinki dini işlərdə, dini işlərdə mütləq nəsihət etməlidir. Mütləq nəsihət etməlidir. Dünyavi işlərisə güzəş getməlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə evində oturmuşkən, çünki evindən məscidə qapı açılır. Görür ki, Kəb adında bir səhabə ilə başqa bir səhabə mübahisə edirlər məsciddə. Mübahisə edirlər və gəlir deyir ki, ey Kəb nə məsələdir? deyir ki bunun mənə falan qədər borcu var. Falan qədər borcu var, vermir. Allah rəsul sallallahu əleyhi və səlləm buyurur ki o borcun yarsın keç ona. Borcun yarsın keç. O da deyir ki baş üstəyə Allah rəsuludur, keçdim. Və həmin kişiyə də deyir ki borcunu apar ödə. O da deyir baş üstəyə Allah rəsuludur, aparıb ödeyəcəyəm. Və görsən dünyavi işlərdə bir-birinə rahatçılıqla güzəştə gedirlər. Amma gəlin dünyavi işlərdə baxaq səhabələrə. Abdullah ibn Mesudə gəlib deyirlər ki məsciddə bir dəstə oturub əllərində daşlar götürüblər. Hə? Hə, axirat işlərinə baxdıqda isə, baxın görüsə sahabelər necə davranırlar. Abdullah ibn Mesud gəlir bir dəfə məsciddə, daha doğrusu gəlib onu çağırıb deyirlər ki, gəl gör məsciddə nəyinlər. Və gəlir məsciddə görür ki, insanlar toplum oturublar, dairə şəklində əllərində bir-birərinə daşlar ötürürlər. Balaca çınqıl daşlar toplayıblar, daşlar ötürürlər və zikr eləyirlər bu şəkildə. Və Abdullah ibn Mesud qəzəblənir. Və deyir ki, Hələ də dil Peyğəmbər sallallahu əleyhi və səlləmin qəbri qurumayıb. Hələ də onun paltarları tələf olmuyor. Ancaq sizin çıxartdığınız bidətə bax. Onlar deyirlər ki, biz bununla sadəcə xeyir istəyirik və deyirlər ki, neçə neçə xeyir istəyən insanlar var ki, xeyirə çatmamışdılar və onların əməllərini dərhal onlara inkar eləyir. Hətta qəzəblənir, şiddətli bir formada onları ondan çəkindirir. Malik rahimahullah bir nəfər gəlir, girir məscidə soruşur ki Allah semaya yükseldi. Hansı şəkildə yükseldi? İmam Malik gəzəbləndi bundan. Deyir ki Allahın semaya yüksəlməyi məlumdur. Onun keyfiyyəti isə bizə məxsuldur. Bu barədə sual vermək bidətdir və əmr eləyir ki həmin adamı məsciddən uzaqlaşdırsınlar. Deyir uzaqlaşdırın çünki bu bidətçidir, şərəhlidir. Və belə davranırdılar bidətlə, bidətəhnə. Dünyavi işlərdə isə həmişə bir-birərlə nə gözəş gedirlər. Sahabələr olub ki, evinə malı qoyurdu və deyir ki, kiminə ehtiyacı olsa gəlib öz malı kimi götürüb aparıb ondan xərcləyə bilər. Daha nəyin ki, mal, mülk üstündə qardaşlığı pozmağan, hətta bir-birləri nə bilin, polisa verməyə, məhkəməyə verməyə bu kimi şeylər. Müslüman müslümana dünyavi işdə gözəş getməlidir, lakin ibadətlərdə, itaatlərdə, mənəhcində, əqidəsində yanlışlıq görəndə ona mütləq nəsihat etməli. Allah rəsulullah sallallahu alayhi və sallam buyurur ki: "Beni İsrailin hələk olmalarına səbəblərdən də biri o iydir ki, onlar biri-birlərində bir naqislik görəndə ona nəsihat etmirdilər." Ona nəsihat etəməy Bu inlərdə görəsən bəzi insanlar var ki, utanır nəsihət eləməyə. Bir-birdən nəsihət eləyələməyə necə baxarlar? Və ya da nəsihət eləyərəm gözündən düşərəm. Bəli, bu həqiqətdir. Nəsihət eləyən insana heç kim çox adam yaxşı baxmırlar. Az insanlar var ki, onu dəyərləndirirlər. Evini qeymdik, dünyada bir şey olması idi, yaşamaq istəməzdim. Onlarda da biri nəsihət verən qardaşlardır. Dəyərli insanlar, dəyərli xüsusiyyətləri qiymətləndirirlər. Amma əksər insanlar sənə nəsihət eləndə görsə sabaqa çıxdıq, sənin məclisinə gəlmir. Nəsiət eləsə görəsən sən oturub durmaq istəmirsən, sən səfərə çıxmaq istəmirsən, çünki sənə nəsiət eləyirsən. Və adam nəsiətin dəyərini bilmir, nəsiətin qiymətini bilmir. Amma sən elə. Peyğəmbər sallallahu əleyhi və səlləmə də üzərinə düşən sadə çatdırmaq idi. Və məəleykə illəl bəlaq. Sənə düşən yalnız və yalnız çatdırmaqdır. Sən çatdır, nəsiəti verə. Şeyh Xalvanə deyir ki, sən nəsiəti bir toxum kimi at. Art get. O bitəcək, bitməyəcək, o Allahın işidir, onu düzəltmə. Sən nəsihət verə bilər. İmaməmməd deyir ki, nəsihət etdin, bəss salam, nəsihətin üzərində israr eləmə. Yəni məcbur eləmə. Əgər məcbur eləsən, sən özünü artıq çağırmış olursan. Yəni sən öz prinsipini həyata keçitməyə çalışmağa, sanki özünü göstərirsən. Nəsihət etmək lazımdır, elə kim qəbul eləyər, eləməz. Özü bilər, onun məsuliyyəti özü ilə Allah arasında. Sən məsuliyyətin isə səni dəvət eləməyin idi, çatdırmağın, deməyin idi. O da səninlə Allah arasında olan bir şeydir, düzün Allah bilir. Allah səhvelər qardaşdan da başım. Sualımız ondan ibarətdir ki, bu gün kəlmə şahadat əşhedə lə iləhə illəhə kəlməsi qardaş deyil, bəzadı qədər onun şərtlərini yerinə yetirib. Ancaq əşhed və nə mühammədə rəsulə kəlməsinə gələndə onlarda bicanə olur. Baxıb görürsən ki, qardaşlıq midətəylə oturulduğu tövhid əhli kimi və digər məsələlər bu qardaşların Həmin bu ikinci səbəb səhlənkarlıqla yavaşmasının onun təvhidinə nə kimi zərərləri var? Ümumiyyətlə bütün ibadətlər, insanın bütün əməlləri onun təvhidindən doğur. Salih əməlləri təvhidin möhkəmliyindəndir, etdiyi günahlar, xətalar isə təvhidin naqisliyindəndir. Məhəmmədə Rassulullah da təvhidlə çox bağlı, yaxın əlaqəli bir şeydir ki, hansı ki, kəlimə şahadətinin ikinci hissəsidir. Yəni kəlimə şahadətdə bizə təhqiqi ondadır ki, biz onu əməllərimizdə göstərməliyik. Sadəcə dillə demək kifayət deyildir. Və biz niyə mədem ki Muhammədən Rasullullah deyiriksə, onun şəriətinin qolunu qorumağa çalışmalıyıq. Onun şəriətinin gələn bidətləri, xurafətləri təmizləməyə çalışmalıyıq. Və o insanlar ki, peyğəmbər sallallahu əleyhi və səlləm şəriətinə yeniliklər gətirirlər, istər yeniliklər etiqadda olsun, hansı ki, ən pisidir budur, istər əməllərdə olsun, istərsə də sözlərdə olsun, onları uzaqlaşdırmağa çalışmalıyıq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Bidətciyə sığınacaq verən insana Allah lənət eləsin. Bidətciyə də sığınacaq verməyin nədir? Şərait yaratmaq ki, o insan bidətin yaysın. Nəzərdə tutulan budur. Şərait yaradırsan ki, o adam bidətin yaysın, bidəti genişlənsin. Ona görə ən azından insanın qəlbində İslam qeyrəti olmalıdır, sünnə qeyrəti olmalıdır ki, sünnəni qorusun, sünnəni yaşasın və həmçinin də qorusun. O da az öncə dediyim ki, yəni yalnız nəsihətlə Onlar öyrənməklə, öyrətməklə, insanları çəkindirməklə hətta bəzən həyata keçmiş olub. Allah sudan razı olsun qardaş. Bir də bizə hizbiciliyin azı nəticələri barədə, xəbər barədə bir xəbər bəralı mövzə verəciz inşallah. Allah sizə bərəkət versin. Və hizbicilik nədir? Bunu necə başa düşürsüz? Çünki qardaşlarım siz görürsüz, elmi yoxdur, hər şeyi bilmirlər və təəssüfünüz halı ki İslam ona çəkmələr şəxsi münasibətlərlə bir-birindən küs sözləri, bir-birinə qarşıdən küs sözlər və belə-belə bir-birə belə, belə, belə görsün müəyyən qruplara gələcək. Bu barədə aşağıda bir az xəbərləyəm. Hiz bölünmək, parçalanmaq, dəstə, tayfa bu kimi mənalar bildirir, amma günümüzdəki hizbicilik deyildikdə nəzərdə tutulan əsas odur ki, İslam şüarı altında partiyalar yaratmaq və İslam şüarı altında insanları bu partiyalara çağırmaq və bu partiyaların təsirini çəkmək, dostluğu və düşmənçiliyi bunun üzərində qurmaq. Hizbçilik dedikdə əsas nəzərdə tutulan budur. Və bəzi insanlar var ki, özləri hizbiçi olmasa belə, lakin o hizbçiliyi dəstəkləyirlər və yaxud da onların əməllərini inkar etmirlər. Bu da heç də doğru şey deyil. Və Allah Subhanahu Taala Qurani-Kərimdə buyurur ki, hər kəs öz yanındakı, yəni öz toplumu ilə öyünür. Müslüman belə olmalı deyil. Müslüman Allah Taala'nın bir ümmət etdiyi o ümmətin bir tərkib hissəsi kimi olmalı və hər kəsi ona çağırmalı və dostluğu və düşmənçiliyi də o dinin üzərində qurmalıdır. Amma əgər kimsə nə isə bir partiya düzəldirsə, onun üzərində dostluq düşmənçilik və insanları buna çağırırsa, bunun təsibinə çağırırsa, bu heç də doğru deyil. Əgər bu şey sənə icazəlidirsə, onda mənə də icazəlidir, digərinə də icazəlidir. Təsəvvür edin ki, Şərman toplumunda hərəsə belə bir şey düzəldib onun təsibini çəksə, görün ümmət necə parçalanar, hansı ki indiyə qədər də tarix qoyubunun şahidi olmuşuq ki, necə də parçalanıb. Həmçinin o heç həmin o partiyaların ə, liderləri hansı ki o İslam bu şuar altında adı gözəl olan, e, adın gözəl adlar qoyub, gözəl şuallarla insanları ona çağırıblar və onların əməllərinə baxanda görsən ki, onlar əslində İslam təsbihi çəkmirlər. Və onlar görsən ki, müəyyən bir ölkələrdə hətta e, hakimiyyətə də gəldilər, lakin görsən ki, yenə də onların işləri, gücləri, dətdəri, sərləri məqamdır, vəzifədir, mal dövlətdir. Ona görə hər bir müsəlmanı biz bu işdən çəkindiririk və bu, belə adamlarla dostluq eləməkdən, belə adamlarla yolaşdığı eləməkdən, bu kimi fikirlərə düşməkdən çəkinirdi və bu işin də banisi Misirdə Həsən Əlbennə olub. O tam fəaliyyət göstərə bilməyib bu səhərdə, amma sonra onun tələbələrinə olan, onun davamçılarına daha doğrusu Seyid Qutub bu işi e, belə deyək 30 durub, yəni artıq bunu bir sordan rəsmi partiya halına gətiriblər, Müslüman Qardaşları Partiyası olaraq ən məşhur olan da bu bu dövrdə onların Hizb-u Tahrir var, İstiqlalən Müslimin var və s. Hər bir müsəlmanı alimlər bu kimi dəstələrə qoşulmaqdan, bu kimi dəstələrin təsirini çəkməkdən çəkindiriblər. Salamun alaykum. Allah səhv etməsinlər. Qarabağla. Mənim belə bir sual var. Yəni kin şəriətlə nə dərəcə düzgündür? Yəni bəzi insanlar deyir ki, yəni əslində ki qardaş olaq, bir olaq, yəni soxtəmliyə yetməyəş. Hər xıdallağa gedəndə qardaşlara itminmürük. Yəni ki, əsas odur ki, yəni, bəzi insanlar deyir, Şərqdə Yahudilər və Xristianlar dəvətini yayıb, biz də baş qoşmuşuq bir-birimizə. Və görürsən ki, biraz xıdallağa gedəndə bəzi insanlar dilmən çıxır. Yəni Allah sə bizə nə səif edərik biz ki, yəni necə olmalıdı? Yəni əsas insanın əvidəsi sağlam olmalıdı, mənəhəc sağlam olmalıdı, yoxsa necə gəldiyin bir şeyməldi. Ən çünki son suallara bunu inşallah dəvət edərsə başlaya bilərik. Əslində əqidə və mənhaç bir-birindən ayrılmaz bir şeydir. Əqidə mənhaçdır, mənhaç da əqidədir. Sadəcə mənhaç sözünün məfhumu daha genişdir. Mənhaç sözünün məfhumu daha genişdir. Amma o ki qaldı ki, e, bəzi insanlar deyirlər ki, bir-birimizə nəsiəət eləməyək, də çox dərininə getmək və s. Adətən bunu deyən insanlar özləri yenilik gətirənlərdir. Özləri hər hansı bir yeniliyi gətirirlər yəni ki özləri bir dəstə yaradırlar və ya hər hansı bir etiqadı yaymağa başlayırlar. Sonra deyirlər ki, gəlin bir-birimizə nəhsiyyət eləmiyək, bir-birimizə iradət tutmayaq, bir-birimizə nə isə deməyək. Və sıq qardaşım, sən bunu fikirləşirdinsə, bu tanınmayan, bilinməyən bu rəyi niyə gətirdin soxtu cəmaətin içində? Və ya da sən özün bunu fikirləşirdinsə ki, parçalanmayaq, bir-birimizə iradət tutmayaq, niyə görə kənarda dəstə yaradtdın? Onsuz müsəlmanlar bir idi də, məsciddə və ya da haralardasa toplaşırdılar. Neygir yaradğın bunu? Ay indi görsən ki adam özü yaradır, özü ixtişaşı salır, çaxnaşmanı salır, təfliqətçiliyi salır. Sonradakı gəlin susaq. Yəni sonra deməyin məqsədi odur ki, yəni siz sakit düşün, qoy mən də biz də öz bildiyimizi eləyək. Budunu biz açıq şəkildə şahid olduq suriya hadisələrində. Görsən adamlar başladılar insanları radikal fikirlərə çağırmaqə, insanları aqressivliyə çağırmaqə, başqa ölkələrdə qruplaşma Ə silahlanmış qruplaşmalarla iştirak eləməyə, onlarla bir yerdə döyüşməyə çağırmağa və biz bunlara irad tutanda, cəvanlarımızı, gənclərimizi qorumağa çalışanda dedilər ki, susun, nəhşiz var ki, cəvanlardır da. Cəvanlardır da cihadə gedirlər, Allah yanda cihadə gedirlər, nəhşiz var. Orda müsəlman bacılarımız təziq altındadır, onlara kömək eləməyə gedirlər. Dirdi qardaşlar, alimlər çəkindirlər, olmaz, mütləq rəhbərin, valideynin izazəsi olmalıdır. Əgər bu gerçəyi bir şəkildə cihad dirsə Rəhbəriniz də dillər yo biz gedirik orda ana bacıları qorumağa. Burdakı ana bacılarımızı da apardılar, orada əsir eləyib gəndildilər. Vaxtda orada dünyalarını dəyişdilər. Allah təal dünyadan keçənlərə rəhmət eləsin, günahlarını bağışlasın, əf eləsin. Amma nəticə görə necə acınacaqlı oldu. Amma başlayanda ilk vaxtda hamı dedi ki, eləməyin belə şeylər. Deyirlər ki, biz bir-birimizə iradət tutmayaq da. Bura da sən gətirdin bu kimi şeyləri. Hansı ki heç bu onun acı nəticəsindən danışmıram mən bu gündə. Sən təzə şey gətirirsən. Cəmaət də də elə əvvəldən dini, tovhidi necə öyrənə bilər? Qo ibadətlərini eləsənlər də. Sən niyə görə oları parçalayırsan və sonra desək ki, gəlir sakitduraq? Elə bir-bir ona kös söxür, düstü qaldırır. Sonradakı bu düstünü necə ortadan qaldır? Qardaş, əvvəldən bu düstünü qaldırmaq da. Əvvəldən qaldırmaq. Allah İsrailəsin. Amin. Allah razı olsun. Harasa ustalarımıza bir yarısı artıq gəlib, bir-ikidən sualları qısa şəkildə faş edib, onlar da sağollandı. Sonra dərsə keçəldik. Bir də də mühüm məqam var ağalı müəllim. Yəni biz köhnə əsli nümayəndələri, o vaxtda xalqın kulmə söyürdüyü, o bütün insanlar hassas şüxlüklərə, pədlərə inanırdı və kimsə kimi yanında hassas şüxkün, pirin bir balaca təhkir edəndə aləm qarışıq həmsə bildirəndə Allah qala qardaşları qorusun, bizə elm tələbələrin umudu bu mövzü eləmlərir. Amma indi elə bir məqam yadıra səslətdi hal hazırda Hər bir tələbənin ətrafında formalaşır. Siz müəllimə də cavab verisə bir az isti, genişlik olsun. Formalaşıb ifrat dərəcədə tələbəyə vurulur. İfrat dərəcədə var. Üç Allah gözün Allahdan daha çox tələbəni sevir. Bax bu məqamda tələbənin bolnənə düşür çünki bilir də ətrafını tanıyır. Çünki belə insanların neçə fərqli yoldan çəkilməli lazımdır ki, qardaş, sən tələbəyə yox, Allah haqqına və rəsuluna daha çox sev ki, Allahdan sonra rəsuluna olmaqdır. Bax bu barədə bilirəm. Qısa olaraq onun deyim ki, dinimiz Dinimiz bizə əmr etmir. Əksinə bizi çəkindirir ki, biz şəxslərin təsibini çəkək. Həmçinin də dini məsələnin üzərində quraq. Əhlüsünnə vəl-cemaə sələf-i salihin özəlliyindəndir ki, bu da bax mənəhəci bir məsələdir və mənəhəbici bir faydadır ki, diqqət edin. Əhlüsünnə vəl-cemaanın sələf-i salihin özkərliklərindən biridir ki, dini məsələ üzərində qurulurlar. Məsələni dinə qaytarırlar. Məsələn, görürsünüz bir ara bir dənə tema çıxarddılar ki, əkin əslində halal da yoxsa haramdır. Söhbət ancaq bundan gedir. Dərslər, muzəələr, xütbələr, məclislər, əmanətlər hamısı bunun üzərində qurulur. Və ya hətta cəhiliyyət üzrədir yoxsa üzül deyil. Namazın tərkibi müsəlman da yoxsa müsəlman deyil. İndi də şəfaət məsələsi düşüb üzərinə. Şəfaət olub dinin özəyi. Baxmayaraq dinimizdə önəmli bir mövzudur, tovhidlə yaxından əlaqəli bir mövzudur, amma məsələdir. Dinin özəyi deyil. Yəni din bunun üzərinə deyir. Bu məsələdə bizə müvafiksənsə, sən salamatsan, müvafik deyirsənsə salamat değilsən. Qardaşlar, bu kimi məsələlər ki, var üzərində el məhliiq ihtilaf edib tarix boyu, bu məsələni dinin özəyinə çevirmək doğru deyildir. Dini bunun üzərinə qormaq lazım deyil. Hələ xüsusda bir insan, şəxsiyyət. Əgər biz sələflərə özəyi olan sələflərin, e, necə deyim, babaları olan Bu yolun ən birinci davamçıları Peyğəmbər sallallahu əleyhi və səllamin silahdaşları olan Əbu Bəkir, Ömər, Osman əhli və xeyrə qədər digər sahabelər, Allah hamsına razı olsun. Bizə onlarə məsum kimi baxmırıqsa və ya o da ümmət ümmətin 4 məzhəb alimi olan Malik, Şafi, Əbu Hənifa, Əhməd, mullara biz Allahu Allah rəhmət eləsin, məsum kimi baxmırıqsa, onlardan sonra gələn alimlər necə? Şeyx Albani deyir ki, biz sizi Şafini, Əhmədi təqlid etməməkdən çəkindiririk. Siz gəlib bizi təqlid edirsiniz. Hansı ki, deyir biz onların deyir tozunu da belə ola bilməz. Şairlərdən biri deyir ki, dir bizdir, kesib şahiblərin nisbətində böyük başı buluda girmiş xırma ağacının ətəyində olan şitləri tağları biz onlarla bir tutmuyum. Heç bir tələbəni, heç bir alimin təsibin çəkmək olmaz. Kim haqqı deyirsə, haqqa muvafiqdirsə, baş üstə gözü isə kimin sözü haqqa mufaviq deyilsə O söz tərk olunur sahibinə hörmət edərək. Ər sahibli salamat möhtərəm alimlərdəniz. Allah sizə bərəkət versin qardaşım. Bütün göstərdiyiniz sağ ol sizə təşəkkür edirik. Allah eləmizə bərəkət versin. Sizə xeyir ölkə ata olsun. Allah sonsuz sələmətlə nəzər, həm sənəalar olsun ki, bax bu günkü bu nemətləri biz almağımıza verir. Əmin amanlıq nemətinə, qorus neməti. Dilimizi sərdəc şəklində yaşayır. Allah hamınızla razı olsun.